Naxçıvan şəhərindəki Şahmat mərkəzində keçirilən ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr olunan Naxçıvan 2019 Beynəlxalq Şahmat Festivalına yekun vurulub. Festivalda 14 ölkəni, Ukrayna, Belarus, Belçika, Amerika Birləşmiş Ştatları, İran, Hindistan, Latviya, Yunanistan, Türkiyə, Rusiya, Gürcüstan, Özbəkistan, Qazaxıstan və Azərbaycanı təmsil edən 356 şahmatçı mübarizə aparıb. Zəkə sahibləri A, B və C qruplarında iştirak ediblər. Dünən Naxçıvan şəhərindəki Şahmat mərkəzində festivalın qaliblərini mükafatlandırma mərasimi olub. Tədbirdə festivalın baş hakimi Faiq Həsənov çıxış edərək, şahmatçılara yaradılan şəraitə görə təşkilatçılara minnətdarlığını bildirib. Sonra mükafatlandırma mərasimi başlayıb. İlk olaraq C qrupunda yaş qrupları üzrə qaliblər mükafatlandırılıb. Belə ki, 8, 10 və 12 yaşlı oğlanların mübarizəsində müvafiq olaraq Turan Mirzəyev, Nazar Talqotov və İlqar Məmmədov, qızların mübarizəsində isə Məryəm Abbaszadə, Lalə Hüseynova və Bayram Banu qalib adını qazanıblar. Ümumilikdə C qrupunun qalibi 8 xalla İlqar Məmmədov olub. B qrupunda İlxan Bayramov son görüşdə qələbə qazanaraq 8 xal yarımla qrupda qalib olub. Atilla Eynullayev 7 xal yarımla ikinci, Amil Abbasov, Şahin Hüseynov və Elvin Bayramov 7 xalla 3-5 yerləri bölüşüblər. A qrupunun lideri Amerikalı qrasmeyster Timur Qarayevin isə Belçikalı qrasmeyster Vadim Malaxatko ilə görüşü etəcə nəticələnib. Azərbaycanlı qrasmeyster Eltaç Şəfərli qrasmeyster Nicad Abbasova, Azərbaycanlı beynəlxalq usta Məhəmməd Muradlı isə Gürcüstanlı qrasmeyster Tornike Sanikidzeyə məğlub olublar. Azərbaycanlı beynəlxalq usta Vüqar Əsədli Özbəkistanlı beynəlxalq usta Ortiq Niqmatovla keçici oynayıb. Naxçıvanlı zəkə sahiblərindən qrasmeyster Urfan Sevdimaliyev, Azərbaycanlı beynəlxalq usta Abdullah Qədimbəyliyə, video ustası Sadiq Məmmədov, qrasmeyster Xəyali Abdullaya məğlub olub. Beynəlxalq usta Toğrul Həsənzadə, Azərbaycanlı şahmatçı Ləman Hacıyeva ilə, video ustası Pərviz Qasımov isə beynəlxalq usta Xanım Balacayeva ilə xalları bölüşüblər. Beynəlxalq usta Talib Babayev Hindistanlı beynəlxalq usta Nantita PV üzərində qələbə qazanıb. Beləliklə, 9 görüşdən 7 xal yarım toplayan Amerikalı qrasmeyster Timur Qarayev turnirin qalibi olub. Azərbaycanlı qrasmeyster Nicad Abbasov 7 xalla ikinci, Gürcüstanlı qrasmeyster Tornike Sanikidze isə 6 xal yarımla üçüncü olub. Digər 5 zəkə sahibi 6 xalla 4-8 yerləri bölüşüb. Naxçıvanda ilk dəfədə oluram. Burada Azərbaycan şahmatçıları ilə oyun təcrübəsi qazandım. Turnir kifayət qədər mürəkkəb idi. Qələbə qazanmağımda biraz da bəxtim gətirdi. Amma əlbəttə ki, yaxşı hazırlıqlı olanda adamın bəxti gətirir. Qələbəyə can atanda uğur səninlə olur. Təşkilatçılıq yüksək səviyyədə idi. Burada beynəlxalq standartlar baxımından yaxşı təcrübə var. Həm peşəkar şahmatçılar, həm də təcrübələrini artırmağa gələnlər üçün çox yaxşı şərait yaradılmışdı. Təşkil edilən ekskursiyalar zamanı Naxçıvanı yaxşı tanımaq imkanı əldə etdim. Milli yeməklərinizi çox bəyəndim, şəhərinizi gəzdim. Təbiəti çox gözəldi. Hər şeydən zövq aldım. Mən deyərdim ki, Naxçıvan şahmat üçün ideal məkandır. Bu yarış ilk dəfə keçirilən ildən bəri mən iştirak edirəm. 2011-ci ildən bəri iştirak edirəm. Artıq 9-cu dəfədir. Və o zamandan bu zamana qədər çox böyük dəyişikliklər baş verib. Naxçıvanda şahmat aləmində çox böyük mənada yüksəliş hiss olunur. Yarış hər ilki kimi çox güclü səviyyədə keçdi. Çox tanınmış şahmatçı qonaqlarımız var dünyanın müxtəlif ölkələrindən. Mənim öz yarışım demək olar ki, mən Naxçıvanda oynayandan bəri demək olar ki, ən yüksək nəticəm bu ilə təsadüf etdi və indi hal-hazırda sonuncu oyunda Belarusiyalı 2600 reytingli çox güclü bir şahmatçı ilə qara rənglərindən heç-heçə alındı oyunumuz və qadın arasında birinci yerə çıxa bildim. Çox uğurlu keçdi mənim üçün bu yarış. Ümumiyyətlə, şahmatçılar üçün hər ilki kimi Naxçıvan Open yarışı gözəl təsiratlarla yadda qaldı bu ildə, mənim üçün də elə. Dünyanın müxtəlif ölkələrində bu yarışın öz yeri var, öz təşkilatçılığı ilə, öz rahatçılığı ilə, belə deyim. Ona görə də Naxçıvana rəğbətim çox yüksəkdir. Bu benim Naxçıvan Open'a ilk katılışım. Türkiyə Federasyonu göndərdi. Turnuva ortamı gerçekten çok güzel. Şahmat merkezi olsun, Naxçıvan'ın kendisi olsun. Bol yeşillikli, güzel, sakin bir yer. Turnuvada da gayet güçlü oyuncular oynuyor. İlk özellikle 10 masa GM'i. Ben de turnuvaya o kadar iyi başlamasam da sonlara doğru iyi oynamaya başladım. Kendimi buldum daha doğrusu. Yani turnuva çok güzeldi. Seneye de mümkün olursa katılmak isterim. Her yıl olduğu için bu yılda yarış çok gergin şartta geçti. Suriye'de A grupunda son tura kadar mükafatlar tutmak için bütün
Şahma sırasında gəlici mübarizə getdi. Mən ən yaxşı Naxçıvanlı şahması kateqoriyasında birinci oldum və bununla yanaşı beynəlxalq əmsalımı 2352-dən 2365-ə qədər yüksəltdim. Yəni 13 vahid beynəlxalq əmsalımı da yüksəltdim və mənim üçün həqiqətən uğurlu bir yarış oldu. Yəni bir neçə qrasmestri beynəlxalq üstünü məğlub edə bildim və inşallah bundan sonra da başqa beynəlxalq turnirlərdə və gələcək Naxçıvan Open turnirində daha yaxşı nəticə göstərmək üçün əlimdən gələn qədər çalışacağam. Mən Bakı şəhərindən gəlmişəm. Adım Lalə Hüseynovadır. C qrupundan yarışmışam və 6 xalından oyunu bitirmişəm, qalib gəlmişəm. 10 yaşlı qızlar arasında birinci yer tutdum. İkinci dəfədir ki, bu yarışda iştirak edirəm. Növbəti dəfə çalışacağam ki, gəlin bu yarışa, növbəti dəfə daha yaxşı nəticə göstərim. Sonda çıxış edən Azərbaycan Şahmat Federasiyasının vitse-prezidenti, Naxçıvan Muxtar Respublikası Şahmat Federasiyasının sədri Seymur Talıbov festivalın keçirilməsində əməyi olanlara təşəkkürünü bildirib. Federasiya sədri ümummilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr olunan Naxçıvan 2019 Beynəlxalq Şahmat Festivalının qalibi Amerikalı qrasmeyster Timur Qareyevə kuboku təqdim edib. Yarışda yaxşı nəticə göstərmiş ən kiçik yaşlı Naxçıvanlı şahmatçı Əli Zamanovu da mükafatlandırıb. Federasiya sədri qalibləri təbrik edərək onlara növbəti yarışlarda uğurlar arzulayıb və festivalı bağlı elan edib.